Təəssüf ki, çox yaşaya bilmədi. Bu sözləri Oxuazı açıqlamasında Azərbaycan Dövlət Akademik Musiqili Teatrının mərhum xor artisti Kübra Quliyevanın yaxın dostu Ayan Tohidi bildirib. O qeyd edib ki, mərhum bir ildən çoxdur xəstəliklə mübarizə aparırdı. Kübra bizim teatrda xor artisti idi. Bir ildən çoxdur ki, beynində şiş var idi və bu xəstəliklə mübarizə aparırdı. Dəfələrlə Türkiyədə əməliyyat olunmuşdu. Təəssüf ki, xəstəliyə tab gətirə bilmədi. Xatırladaq ki, Azərbaycan Dövlət Akademik Musiqili Teatrının xor artisti Kübra Quliyeva uzun sürən xəstəlikdən sonra dünyasını dəyişib. Qeyd edək ki, onun üçün yardım kampaniyaları da təşkil edilmişdi.